Tələbələrimə həmişə deyirəm ki, dil sadəcə dil deyil, dil bir də mədəniyyətdir. Bununla nə demək istəyirəm? Hansısa bir dil təbii ki, hansısa bir millətə bağlıdır və regiona və ya hansısa bir ölkəyə və o ölkənin, deyək ki, hansısa bir adətləri var. O adətləri, o adətlər özlərini 100% həmin o dildə biruzə verir. Misal üçün, Azərbaycanca götürək, kiməsə biz əmr veririk, amma belə mədəni şəkildə. Deyə bilərik ki, bunu bugün eləməlisən. Bugün günün axırına qədər bunu eləməlisən. Təbii ki, əmir kimi səslənir, amma bizim qulağımıza o qədər də köbut səslənmir. Və çox vaxtı mən iş mühitində bunu şeflərdən eşitmişəm ki, müdirlər bunu işçilərinə desin, bunu eləməlisən, bunu bitirməlisən. Həmin bu formanı ingiliscə biz, ingiliscə deməyə çalışsaq belə çıxır. You must do it today. Ağla sığılmazdı. Amerikada ya da Avropada kiməsə belə demək çox pis şəkildə qəbul oluna bilər və ona görə də must sözü artıq ümumiyyətlə belə cümlələrdə istifadə olunmur. Must sözünün tamamilə başqa bir mənası var artıq, ondan növbəti videolarda danışaram. Amma indi istəyirəm ki, biz əgər kiməsə əmir eləmək istəyiriksə, amma bunu belə şirin demək istəyiriksə, necə deyə bilək? Bundan danışmaq istəyirəm. 3 dənə cümlə verəcəm sizə. Cümlə nömrə 1 appreciate sözünü istifadə edir. I would appreciate it if you could send it to me today. I would appreciate it if you would not do this anymore. Amma I would deməyə ehtiyac yoxdur. I'd appreciate it if you could send it to me. I'd appreciate it if you would or if you'd do this for me. Orada contractionları istifadə eləmək olar və daha tez olur. Bunu praktika ilə eləyə bilərsiniz. Sadəcə bu cümlə formanı yadınızda saxlaya bilərsiniz. Çünki burada would var, orada would var, could ola bilər would-un yerinə və s. Sadəcə bunu yadınızda saxlasa, sizə lazım olanda bu formanı istifadə edə bilərsiniz. İkincisi, if you get a chance, could you please send it to me? Şansın olanda, yəni ki, imkanın olanda mənasında. Yəni ki, if you get a minute or when you get a minute, when you get a moment, could you please do this for me? Təbii ki, siz burada, belə deyək ki, biraz namyok edirsiniz ki, vaxtın olanda, yəni yəqin ki, vaxtın var, bunu demişsiniz, amma ki, vaxtın olanda zəhmət olmasa bunu elə. İnanın ki, bu çox yumuşaq forma olsa belə, insan öz mesajını alacaq ki, bunu eləmək lazımdır. Və daha bundan daha köbut olmaq ki, you must do it, you have to do it deməyə ehtiyac yoxdur. Üçüncüsü isə convenient sözüylə. When it's convenient, təbii ki, for them, o insan üçün, when it's convenient, could you please do this for me? E-maillarda çox tez-tez SAP yazırlar. Mən çox xoşlamıram bu abbreviaturanı. ASAP, çox həmişə deyirəm ki, ASAP əsəbidir biraz. Onu istifadə eləmək lazım deyil. Onun yerinə convenient sözünü istifadə eləmək olar. When it's convenient, could you please do this? SAP də eyni şey deməkdir. As soon as possible, yəni imkanı olan vaxtı. Convenient də eynidir. Sənə convenient olanda, vaxtı nöqtəyi nəzərdən zəhmət olmasa bunu elə. Və ya həmişə could, would istifadə edə bilərsiniz. Would you please do this for me? Could you please close the door? Biz deyirik ki, qapını bağla da. Çox vaxt heç demirik, zəhmət olmasa, qapını bağla da. Amma bizim qulağımıza normal səslənir. İngiliscə isə could you, would you desəz, close the door, please. Hətta orada please qursusa yenə də çox pis səslənir, yenə də köbut səslənir, inanın. Ona görə də could you please close the door, would you, could you formalarından mütləq kimdən sənəsə xayiş eləyəndə istifadə edin və daha uzağa gedərsiniz məncə, nəinki prikazla. Okey, ümid edirəm ki, kömək oldu və növbəti videolarda görüşərik.